Qubada ağıllı bağ layihəsi çərçivəsində salınan meyvə bağının becərilməsi tamamilə avtomatlaşdırılacaq və kompüter idarə etməsi tətbiq olunacaq. Bağ salındıqdan sonra cəmi 3 nəfər, su mühəndisi, mexanizator və aqronom becərilmə prosesinə nəzarət edəcək. Ağıllı bağda məhsuldarlıq 25% artacaq. Mənim də öz sahəm keçmiş bağlardandır. Məhsuldarlığı getdikcə görürsünüz azalır, vaxtı gedib. Ona görə də bu yeni sistem mənim də xoşuma gəldiyinə görə istəyirəm gələcəkdə mən də öz sahəmdə bu sistemi irəli sürməyə. Meyvəçilik və çayçılıq elmi tədqiqat institutunun layihəsi əsasında salınan bağda günəş, dolu və şaxtaya qarşı örtü sistemi də yaratılır. Bununla da məhsul itkisinin qarşısı alınacaq. Günəş şüallarından dolu və şaxtaya qarşı mühafizə sistemi quraşdırılacaqdır. Arxada gördüyünüz bu dirəklər bu mühafizə sisteminin bir hissəsidir. Bağ tamamilə bir örtüklə örtüləcək. Bu örtük istənilən zaman açılıb bağlanacaq və bu örtük vasitəsilə biz təbiət kataklizmalarından bağlı olan məhsul itkisini qarşısına almış olacaq. Ağıllı bağda mərkəzi xəbərdarlıq sistemi də qurulub. Bu sistem vasitəsilə meyvə bağlarında bitkilərin inkişaf prosesinə nəzarət olunacaq. Daha bir yeni innovativ bir texnologiya istifadə olunacaq. Bu erkən xəbərdarlıq sistemidir. Bu sistem vasitəsilə torpaqda, havada, ağacda, yarpaqda, məhsulda, yəni meyvədə baş verən dəyişiklər haqqında məlumatlar sistemə ötürüləcəkdir və bu məlumatlar əsasında işçilər vaxtında bir yəni əməliyyatlar icra edəcəklər. Ağıllı bağın tam formalaşdırılması və becərilməsinin avtomatlaşdırılmış idarə etmə sisteminə qoşulması yanvarın sonuna kimi başa çatdırılacaq. Elnur Abdurrahmanlı, Elmar Əbülfətoğlu, Rizvan Hacıyev, Quba.